İtaliyanın Emilia-Romagna və Toscana regionlarının sərhədində yerləşən Suviano gölü üzərindəki su elektrik stansiyasında partlayış baş verib. Enerji şirkətinə məxsus su elektrik stansiyasındakı partlayış nəticəsində 3 nəfər ölüb, 5 nəfər yaralanıb. Daha 4 nəfər itkin düşüb. Hazırda hadisə yerində axtarış-xilasetmə qrupları işləyir. Partlayışdan sonra stansiyada yanğın baş verib. Hadisənin baş vermə səbəbləri araşdırılır.